Axşamınız xeyirli olsun, hörmətli futbol sevərlər. Xəzər TV-də futbol saatı verilişini izləyirsiniz. Ötən həftə Topaz Premier Liqasında 13-cü tur oynanıldı. Turnir cədvəlindəki durumundan asılı olmayaraq, böyük oyun sayılan Xəzər-Lənkəran Neftçi maçını izlədik. Qəbələ yenə xatirdir. Bu və digər oyunlardan danışacaq. Qonaqlarımı sizlərə təqdim edim. Bugünkü xüsusi qonağımız, beynəlxalq dərəcəli hakimimiz, tanınmış mütəxəssisimiz Tahir Süleymanovdur. Tahir bəy, xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun. Və Xəzər TV-nin əməkdaşı, şərhçisi Ceyhun Rızayev yenə bizimlə birgədir. Ceyhun, səni də salamlayıram. Xoş gördük, axşamınız xeyir. Qeyd etdiyimiz kimi, Azərbaycan çempionatında növbəti böyük oyun baş tutdu. Hər turnir cədvəlindəki durumundan asılı olmayaraq, gərginliyi səngiməyən bu oyun yenə də maraqlı məqamlara səbəb oldu. Sözsüz ki, turnir cədvəli hər nə qədər deyilsə də təsir edir, amma böyük ölçüdə, yəni heyətlər mani olsa belə bu qarşılaşmadan gözləntilər var idi. Maç baş tutdu və uzun müddətdən sonra, təxminən 8 illik fasilədən sonra Neftçi Xəzər-Lənkəran səfərində, Lənkəranda qələbə qazandı. Ağayevin startı səsləndi və oyuna başlayan tərəf Xəzər-Lənkəran oldu. Ha, Tural Cəlilovda bir toxunuşla kimsə qapayacaq bu hücumu zərbə ilə. Çox təhlükəli epizod. Elnur Cəfərov başını tutur. Stadion partladı. Əla gəldi Xəzər-Lənkəran və Aqil Məmmədov heç reaksiya verə bilmədi bu zərbə. Elşən Abdullayevdir bu, Elşən Abdullayev. Uzaq küncdə kim var? Ayrton başlar zərbə. Top qapının yanından keçir. Əla hücum təşkil etmişdi Neftçinin futbolçuları. Əsgər Abdullayev. Uzaq. Dirəyin yan. Amma dəyişiklik də ola bilər. Həmin Murad Beyli cinaha da çəkilə bilər. Elşən Abdullayev. Rəqiblərindən yaxşı sevilir Elşən Abdullayev hesabı açır. Elşən Abdullayev və bütün komandanın sevinci. Zonaya gəldi. Bir tək olaraq Elşən Abdullayev ilə Əsgər Abdullayevin sevinci birgə. Yenə Abdullayev. Ən çox fərqlənən, ən çox seçilən məsə Elşəndir. Elşən 1, 2, 3 futbolsunu geridə qoydu və Orxan Sadıqlı ilə üzbəyüz qaldı və istədiyi qolu vurmağı bacardı. Elşən Abdullayev çox yaxşı sıyrıldı rəqiblərindən. Gəlin qolun təkrarını bir daha izləyək. Bu qolu təkrar-təkrar izləməyə dəyər. Və Əsgər Abdullayevin sevinci. Görüşdə bərabərlik qeyd aldı 2-2. Qarabağsa Kəpəzə 3-0 hesabı ilə qalib gəldi. Bu üçüncü maçda xanacalıcılıqla Fəhmi Murad Bələ gəlmə meydançasında. Və ikinci top Xəzər-Lənkəranın qapısından keçir. Kauen əla ötürməsindən sonra Fəhmi Murad Bəyli. Gəlin qolun təkrarını bu arada bir daha izləyək. Kauenin zərgər dəqiqliyi ilə ötürməsi. Çox gözəl reyt Fəhmi Murad Bəylidən və bir toxunuş edən Mahsun yeni meydançə daxil olan Mahsun Qəmbərliyin yanından. Fəhmi Murad Bəyli öz mövqeyini çəkilən kimi sanki quş kimi pərvaz eləyir. Doğrudan da beləliklə bütün Neftçi azarkeşlərini ilk qələbə bu stadionda ilk qələbə münasibətilə təbrik edirik. Əliyar Ağayevin final fiti səsləndi. Bəli, Neftçi Lənkəran səfərində uzun müddətdən sonra qələbə qazandı. Mən Ceyhun Rızayevlə başlamaq istəyirəm. Bu qələbəni normal bir hal kimi qəbul etmək olar, yoxsa hər iki komandanın durumunu, yəni demək olar, bərabər idi və Xəzər-Lənkəran buradan çıxa bilərdi? Açığı, Xəzər-Lənkəran təbii ki, buradan çıxa bilərdi. Yəni, bu cür oyunlarda ilk qolu vuran həmişə böyük üstünlüyü qazanır. Xəzər-Lənkəran azarkeş dəstəyini arxasına almışdı və mənə görə oyuna da yaxşı başladı. İlk hissələrlə bərabər səviyyəli oyun getdi. Amma o vurulan qol çox pis təsir elədi Xəzər-Lənkərana. Elşən Abdullayev 4 nəfəri keçdi. Belə bir qoldan sonra təbii ki, komandada müəyyən ruh düşkünlüyü yaranır və nəzərə alsaq ki, Neftçi Xəzər-Lənkəranın barışmaz rəqibidir və Xəzər-Lənkəran futbolçularının da əksəriyyəti gənclərdir. Onlar artıq ağılla yox, hissləri ilə futbol oynamağa başladılar və Neftçi də Əsgər Abdullayevin ümumiyyətlə əks hücum futbolunu Azərbaycanda ən yaxşı oynayan məşqçilərdən biridir. Ümumiyyətlə, sizə bir söz deyim. Bundan sonra Əsgər Abdullayevin rəhbəri altındakı Neftçi birinci qolu vurandan sonra çətin ki, kiməsə məğlub olsun. Çünki bu məşqçi əks hücumda uğur qazanmağı bacarır. Biz bunu Bakıda da görmüşük və onun o əfsanəvi vaxtı ilə olimpikindən də bunun şahidi olmuşuq. Və oyun açığı, ümumiyyətlə, bu cür oyunlarda, böyük oyunda hər üç nəticə də qeydə alına bilər. Təbii ki, 8 ildə bir sindrom var idi. Xəzər-Lənkəranlar istəməzlər öz meydanlarında məğlub olsunlar. Ancaq bütün seriyalar nə vaxtsa qırılır və 8 ildə seriyada məhz həmin günü qırıldı. Xəzər-Lənkəran məncə bundan artığına nail ola bilməzdi. Çünki kasad heyət
və heyətin səviyyəsinə görə də Xəzər-Lənkəran Neftçiyə aşkar ucuzluğu, gəlin bunu etiraf edək. Xəzər-Lənkəranın yerli futbolçular səviyyəcə Neftçinin futbolçularından aşağıdırlar. Neftçinin ən zəif yeri legionerlərdir bu dəqiqə. Yerli futbolçular Neftçi perspektivli futbolçular da hamısı. Baxın 19 yaşlılarda, 21 yaşlılarda aparıcı mövqe tuturlar. Nənə məsələn sən bəlli məsələdir ki, Eyşəni qovrandan sonra nəzərdə tutursan, Fəhmini nəzərdə tutursan, açıq aydın. Niyə? Yaxşı. Fəhminin Elnur Cəfərovdan üstünlüyü nədir? Eyşənin Kamrandan üstünlüyü nədir? Yəni çox qısa şəkildə cavab verəcəm. Daha yaxşı məktəb keçiblər. Neftçinin uşaq məktəbi, uşaq futbol məktəbi Azərbaycanda ən yaxşılardan biridir. Hətta deyərdim ən yaxşı 2 futbol məktəbindən biridir. Baxın, Neftçinin uşaq məktəbindən bu illər ərzində nə qədər istedadlı futbolçular çıxıb. Məktəbdən məktəbə çox şey var. Belə deyək, elə bil ki, valideyn uşağını orta məktəbə yazanda çalışır, həmişə ən yaxşı məktəbə yazırsın, ən yaxşı sinif rəhbəri ona tutsun. Bu da həmin şeydir. Lənkəran bölgə olduğuna görə orada uşaq futboluna indiyə qədər diqqət ayrılmır. Bəli, müəyyən zamanlarda son illərdə Türkiyənin mütəxəssislər cəlb olundu. Amma Lənkəran uşaq futbol məktəbindən, baxın, nə qədər futbolçu çıxıb. Elnur Cəfərov son illər. Sadəcə ən parlaq nümunə odur. Başqa heç kim çıxmayıb. Tamamilə razıyam sənə. Tahir bəy, baş məşqçi dəyişikliyi yaşandı. Samir Əliyev istefa verdi və pro kateqoriyası oxumağa getdi Ukraynaya və gözlənildiyi kimi ilk namizəd olaraq Əsgər Abdullayev gətirildi. Bu dəyişiklik, yəni etiraf eləmək lazımdır, həm nəticə, oyun planında da görünür göz önündədir. Amma sizin düşüncənizə görə nə qədər önəmli rol oynadı və komandanın bir anlıq düşünə bilsəydik, Samir Əliyevli Neftçi Xəzər-Lənkərana qarşı bu oyunu göstərməsi mümkün idi mi? Səman bəy, təşəkkürümü bildirirəm. Gənc futbolçularla bağlı söhbət açıldı, fikrimi də bildirəcəm. Amma iki məsələyə bir toxunmaq istəyirəm. Millilərimiz fasilə dönəmi oldu. İstər milli Moldova üzərində qələbə qazandı, eksperimental bir heyət oldu və sevindirici məqam idi ki, qalib gəlindi. Və, amma burada mən bu 21 millimizi xüsusi qeyd etmək istəyirəm Rusiya millisi üzərində. Böyük hesablı sensasiyon belə deyim Rusiya mətbuatının və hətta Rusiyanın idman naziri Vitali Mutko da ayağa qalxdı və bir bu məsələyə, bu məğlubiyyətə fikir bildirməyən Putin oldu və nəyə görə o 21 artıq olimpiya millisi deməkdir. Sadəcə bu qələbəyə nəzər yetirməklə fikrimi bildirmək istəyirəm ki, bir həftə, iki həftə bundan qabaq Azərbaycan futbolunu aşağılayan öz mütəxəssislərimiz, özlərinə bəraət qazandırmaq istəyənlər indi niyə çıxıb demirlər ki, Azərbaycanda futbolçu var, məğlubiyyətlərə bəraət qazandırmaq üçün ancaq dillərində oydu ki, Azərbaycanda futbolçu yoxdur, klublar futbolçu hazırlaya bilmirlər. Necə oldu ki, həmin futbolçular o 21-də Almaniyada, hətta Fransada legioner həyatı yaşayan Rusiya millisinin futbolçuları var idi bu heyətdə, yəni Rusiya millisinin heyətində və möhtəşəm qələbə qazandılar. Deməli, ictimai nəzarət oldu və məsuliyyətlərini dərk etdilər. Belə də davam eləmək lazımdır və futbolçuların üstünə nəyəsə atmaq yox. Azərbaycanda istedadlı futbolçular çoxdur və mən Rusiya kanalından bu oyunu izləyirdim, o 21-lərin oyununu və çox fərəhlə Rusiyalı teleşərçilər Azərbaycan millisi haqqında, Azərbaycan futbolu haqqında necə ağız dolusu danışırdılar. Bunun davamını gətirmək lazımdır və bəhanələr qırağa qoyulmalı idi. Xəzər-Lənkəran böyük oyuna gəldikdə isə Neftçi ilə görüşə, belə deyim, böyük oyunun turnir cədvəli də onu göstərir. Outsiderlərinin çıxış kimi mən bunu dəyərləndirərdim. Bəli, böyük oyunun olmasını azarkeşlər protokolda 9000 yazılıb. Azarkeşlər bu oyunu böyük edir, amma oyun keyfiyyətində təbiidir ki, meydançada biz monitor qarşısında bu məsələlərə fikir bildirəcəyik, amma son dərəcə oyun keyfiyyətindən söhbət gedə bilməz. Amma bugünkü Xəzər-Lənkəranla Neftçinin futbolçularının durumunu mən eyniləşdirmək istəməzdim. Çünki Neftçi hal-hazırda liderlər qrupunda olmalıydı və eyni zamanda Xəzər-Lənkəran da olmalıydı. Xəzər-Lənkəran klub rəhbərliyinin FIFA qalmaqalları ilə məsələlərdə səriştəsiz fəaliyyətinin nəticəsi olaraq komanda bu vəziyyətə düşüb və eyni məsələdə Samir Əliyev, Əsgər Abdullayev məsələsinə toxunduz. Eyni məsələdə Neftçidə yeni gələn klub rəhbərliyi doğru strateji addımlar atmadılar.
Samir Əliyevə güvəndilər. Biz də dəstək verdik, amma gələn məşqçilər özlərini doğrulmalıdırlar. Bugün elə mətbuatda Zidane bir açıqlama verib, Realın baş məşqçisi olması ilə bağlı. Zidane kimi futbolçu deyir, mən hələ hazır deyiləm, böyük kluba rəhbəri edim. Bunu Samir Əliyev də və klub rəhbəri də düşünməlidirlər ki, bu yükün altını çəkə bilərlər ya yox. O ki, qaldı Əsgər Abdullayevə. Mən Əsgər Abdullayevi təbrik etmək istəyirəm. Yəni ilk oyunda həm Azərbaycan belə iki klub arasında olan tarixi qələbə qazandı. Neçə illər idi Lənkəranda Neftçi qələbə qazana bilmirdi. Ümumiyyətlə bu stadionda ilk qələbəsi idi. Və eyni zamanda da Əsgər Abdullayev təcrübəli millinin baş məşqçisi olmuş, Neftçinin şneylindən keçmiş bir futbolçu kimi Sovet dönəmində və yeganə yaşlı futbolçulardandır ki, mənim xatirimə gəlir. Hətta birinci çempionatda da Əsgər Abdullayev daxili çempionatda da futbolçu kimi çıxış edib və doğrusu oyundan sonra mənim Çingiz Abdullayevin açıqlaması bir qədər qəribə gəldi. Əsgər Abdullayevi bu qədər təzyiq altında saxlamaq ehtiyac da yoxdur ona ki, əcnəbi məşqçi gətirəcəyi bu cür qələbə qazanılıb və Əsgər Abdullayev də son dərəcə təcrübəli bir məşqçidir. Şans verilməlidir və işini davam etdirməlidir. Mənə elə gəlir ki, deyilir ki, Neftçidə pul yoxdur, yalan məlumatlar sızdırılır mətbuata. Pul yoxdursa, əcnəbi məşqçi dalacaq niyə düşürlər? Səviyyəli əcnəbi məşqçinin gəlməsi, Sənan bəy, bu nə deməkdir? Minimum 1-2 köməkçisinin gəlməsi deməkdir. Bu artıq 1 milyon yetdi. Və əcnəbi məşqçi də gələcək Qriqor Kyup kimi, deyəcək mənə 5 nəfər Antonov lazımdır, öz futbolçuları, bu da 3-4 milyon getdi. Neftçinin pulu yoxdursa, əcnəbi dalıcıdan qaçmağa da ehtiyac yoxdur. Amma pulu var, Əsgər Abdullayevi dəyişmək yox. Mənə deyər ki, Əsgər Abdullayevə uzun müddətdir şans vermək lazımdır. Neftçi də, Ceyhun bəy də bildirdiyi kimi, çox səriştəsiz əcnəbilər yığışıb. Yaxşı futbolçulara o vəsaitlər xərclənməlidir və mənə deyər ki, bir oyundan qiymət vermək olmaz, amma Əsgər Abdullayevin təcrübəsinə söykənərək bunu bildirirəm ki, nə qədər deyilsə ki, müdafiə futbolu Əsgər Abdullayev Bakı klubunu çıxmaq şərti ilə böyük klublarda elə bir şansı olmayıb milli qıraq işləməyə. Olimpikdə işləyib, Turanda çalışıb, son iş yeri Naxçıvanda fəaliyyət göstərdi. Neftçinin oyun dəstəxəttini Neftçidə çıxış edərək Əsgər Abdullayev özü də bilir və eyni zamanda da mən inanmıram ki, Neftçi müdafiə futbolu oynayacaq bundan sonra və bu oyunda da Əsgər Abdullayev bunu artıq ilk oyunda subuta yetirir. Yaşayarım görərəm, mənə elə gəlir ki, Əsgər Abdullayev hücum futbolu oynatmayacaq Neftçiyə. Çünki bu futbol bu məşqçinin fəlsəfəsinə ziddir bu üslub. O indiyə qədər illərlə 15 ilin məşqçisidir. İstər aşağı yaş millilərində istərsə işlədiyi klublarda həmişə əks-hücuma bel bağlayan bir məşqçi olur. Məcbur olur. Eyni zamanda belə bir şey deyək, indiki heyətlə, yəni Neftçinin indiki heyətindən xüsusən gənclərdir və xala ehtiyacı olan bir komandadır. Məncə ən düzgün taktika da budur. Yəni indiki durumda xal toplamaq üçün... Təbii ki, günü qurtarmaq üçün ilk növbəli nəticə lazım. Amma mən bir şey nəzərə alaq. Neftçi Azərbaycanın top klubudur. Real Madriddir, Barcelona Azərbaycan səviyyəsində. Capello çempion oldu Realdan göndərdi. Nəyə görə? Azarkeşlər rəhbərliyi məmnun edən o hücum dəstxəttini ortaya qoymadı. Müdafiənin ön plana çıxardan futbol səyirlədi. Çempion olan məşqini göndərdilər. Bu həqiqətdir. Neftçi kimi komanda heç vaxt əks-hücuma qarşı oynamamalıdır. Hə, Qarabağa qarşı oynaya bilərsən əks-hücumla. O da rəqib meydanında, öz meydanında yox. Qalan Qəbələ daxil olmaqla bütün klublara qarşı Neftçi hücum futbolu sərgiləməlidir. Baxımlı futbol ən azı hər oyunda 7-8 gol vəziyyəti yaxalayan bir oyun tərzi. Əsgər Abdullayev mən inanmıram bunu bacarsın. İndi gəl bir duruma baxaq. Neftçinin 16 xalı var. Ən azı 2 qələbə Neftçini yenidən Avroliqa həndəvərinə gətirə bilər. Yəni indiki durumda. Bu indiki durumda komandaya lazım olan ilk addımlar xal ehtiyatıdır. Hə, sən deyən müəyyən bir səviyyəyə gələndən sonra Əsgər Abdullayev öz fəlsəfəsini oturandan sonra ondan artıq tələb eləmək olar. Azərbaycan bu çempionatına hazırlıq çempionatı bu il. Avroliqaya düşməyə qədər asan iş biri yox, asan bir iş yoxdur. Amma sən, asan bir şey deyirsən, yəni həmin Avroliqanı istəyən tək neftçi deyil axı. Bax, 2 komanda, 4 komanda gedir Avroliqaya. Biri Qarabağ olacaq, ikisi Qəbələ. Buna şübhəm yoxdur. Digər 2 komanda Rəvanla Azaldan başqa hər biri ola bilər. İnanın mənə, hər biri ola bilər. Bu məsələyə mən faktlarla danışmağı sevən bir insanam. Samballı, etibarlı müdafiən olmasa, necə ki, fikir verin, Qarabağ 8 top buraxıb birinci yerdədir və eyni zamanda da Qarabağ artıq Azərbaycanın top klubudur. Mən Interi misal gətirəm. Inter 12 top vurub.
Neftçidən də az top vurub, amma 8 top buraxıb, yəni 20 çıxalından ikinci yerdədir. Etibarlı müdafiə olmasa, istər Barcelona olsun, Piqué oradadır və digər futbolçuları var, etibarlı müdafiədən, yəni hücum müdafiədən başlanır. Mən sizinlə razıyam. Tamam, sizin vaxtınızda tarix yazan, ardıcıl 3 çempion olan Neftçinin müdafiə xəttim daha etibarlıdır, yoxsa çıxadacaq Interin mi? Təbii ki, çıxadacaq Interin. Amma yox, siz nə edir? Sizin hücum potensialınız güclüdür. Təbii, ona görə siz o ardıcıl qələbələri qazandınız. Amma çıxadacaqın əlində belə indi onun öz fəlsəfəsi var idi, amma nə Mitreskisi var idi, nə Cardozosu. Amma mövsümün ən az top buraxan komandası həmişə Inter olurdu. Ümumiyyətlə, amma çempion ola bilmirdi, siz olurdunuz. Olan komanda təbii ki, top buraxacaq. Amma Əsgər Abdullayev qeyd etdiyiniz fəlsəfə ilə Neftçidə mən də sizinlə razıyam ki, o uğuru qazana bilməz. Amma Neftçidə çalışıb, mən bilirəm ki, Əsgər Abdullayevin belə başqa yolu yoxdur özünü sübut eləmək üçün. Amma bir daha vurguladığım kimi, Əsgər Abdullayevi rahat buraxmaq lazımdır. Məncə, klub rəhbərliyinin fikrindən sonra Əsgər Abdullayevin də çıxıb açıqlama verməli idi ki, ya məni saxlayın, sizə komanda saxlayın. Yəni, bu qələbədən sonra mən klubdan gedəcəm ya əcnəbi məktəb gətirib. Təbii ki, üzr istəyirəm, Tahir bəy, yanlış bir açıqlama yanlış ola bilər, amma oncadan açıqlamadan deyilmişdi ki, yəni müvəqqətidir. Məncə, yəni Əsgər Abdullayev də bunu gözə alıb gəlib, amma oyundan sonra deməmək də daha doğru olardı. Bəlli məsələdir ki, yekun necə olacaq? Yəni, jest xatirinə demək olardı ki, mövsüm sonunda baxacaq, yaxşı olsa başqa addımlar atılacaq. Hər hansı bir cavab vermək olardı. Məncə, keçidə bu oyunda episodlar var. Onları da təqdim eləyəcəyik. Keçid alaq digər studiyamıza monitor önündə həmin episodları, təhlükəli vəziyyətləri şərh etməyə çalışacaq. Bəli, keçid alırıq epizodlara. Böyük oyunda da epizodlar var. Onları müzakirə etməyə, şərhlərimizi bildirməyə çalışacağıq. Başlayırıq ilk epizoddan. 20-ci dəqiqədə yaşanan bir epizoddur. Ramosun Tunkaraya qarşı kobudluğudur. Tahir bəy, burada Əliyar Ağayev davam verir. Sizcə qərarı doğrudur mu? Təkrar gəlsin, burada saxlayaq. Və oyunun 19-cu dəqiqəsidir. Qonaq komandanın futbolçu bu hərəkəti edir və birbaşa rəqibə xəsarət yetirmək avtomatik sarı vərəqədir. Yəni, ehtimal varsa ki, xəsarət yetirəcək və burada da davamına fikir verirsiniz. Açıq əyağla Ramos birbaşa Tonkaraya qarşı hərəkət edir və bu bir mənalı şəkildə sarı vərəqədir. Oyunun əvvəlidir. Əliyar ağayı bildirə bilər ki, bu epizodu şifahi xəbərdarlıqla keçdim, amma bu şifahi xəbərdarlıq deyil, birbaşa, bir daha vurulardığım kimi, sarı vərəqədir və üstə gəldə qonaq komandanın futbolçunu sən cəzalandırmırsansa, bu artıq o komandaya bildirməkdir ki, belə də oynamağa davam edin. Yəni, mən sizin arxanızdayam, yəni, mən bu şəkildə demək istəmirəm, amma qayda burada nə tələb edir, şifahi xəbərdarlıq yox, birbaşa sarı vərəqə. Tahir bəy, o sizin şəxsi fikrinizdir. Yəni, bu, burada yox, sarı... şəxsi fikir deyil. Bu, yəni... Bir mənalı şəkildə, oyunun 19-cu dəqiqəsi gedir, Sənan bəy, üzr istəyirəm. Biz illərin təcrübəsi var çinimizdə, böyük oyundur. 9000 azarkeş var. Və oyunun 19-cu dəqiqəsində Raid Əmirquliyev də çox doğru bildirdiyi kimi ki, əsasən də Ramosu bildirib. O Ramosu da biz gətirmişik komandaya. Ramosun da meydançada davranışını da biz də bilirik. Amma fərq eləməz, bu epizod birbaşa sarı vərəqədir, şifahi xəbərdarlıqsız sarı vərəqədir və oyunun əvvəlində bu sarı vərəqə göstərilmirsə, FIFA-nın da tövsiyəsi budur ki, bu tipli hallar futbolçular arasında hətta qalmaqala kütləvi ixtişaşa tribunaları qaldıra bilər, baş hakim də dərhal bunun qarşısını almalıdır və iki kluba da bildirməlidir, azarkeşləri də bildirməlidir ki, mən meydançada nə var, onu verirəm. Tahir bəy, bu epizodda yəni, razıyam ki, sizdən sarı vərəqə göstərilməlidir, amma bir bu, yəni, Əliyar Ağayevin xüsusən bu dəqiqəyə qədər ilk belə yəni, ciddi epizodu idi. Bu epizodda yəni, siz dediyiniz hər hansı bir ciddi nöqsan və yaxud və s. Bəli, bu sarı vərəqədir. Yəni, bu bəli. Sarı vərəqədən açıq aydındır. Amma dedikləriniz nə qədər... Yəni, nə mənada dediklərim? Bəli. Mən psixoloji baxımdan bildirirəm ki, Əliyar Ağayev deyil, Tahir Soymavdur meydançada. 19-cu dəqiqədə
belə bir hala sən reaksiya göstərmirsənsə və Ramos da elə futbolçulardan biridir ki, artıq meydan fikir verirsinizmi? Hətta bir qədər istər rəqibə, istər baş hakimə də etirazını bildirir. Mən Ceyhun Rızayevin də fikirlərini bilmək istəyirəm. Nə düşünür bu epizod? Ümumiyyətlə, mən razıyam ki, burada 100% sarı vərəqi olmalıdır. Ümumiyyətlə, Əliyar Ağayevin bu oyundakı idarəçiliyi mənə biraz qəribə gəldi nəyə görə. Sanki qarşısına məqsəd qoymuşdu ki, bu oyunu 11-11-ə bitirməlidir. Heç kimə qırmızı vərəqə verməməlidir. Halbuki burada bir neçə futbolçu, indi biz analizləri görəcəyik, ikinci sarıdan qırmızı verməliydi. Ümumiyyətlə, Ramos, məncə hər oyun qırmızı vərəqə vermək lazımdır. Çünki bu insan yəni futboldan başqa hər bir şey oynuyor. Rəqibin əsəbi ilə oynuyor. Və bir məqamı bunun təkrarı gəlsin. Rəqibin səhhəti ilə oynuyor, sağlamlığı ilə oynuyor. Bunun təkrarı gəlsin, bir an vaxtımız da yoxdur. Və ümumi görüntüdə təkrar gəlsin. Burada mən xüsusi bir məqama diqqət yetirəcəm. Fikir verin. Və bunun davamını gətirək. Fikir verin. Bir qədər də artıraq. Fikir verin. Əliyar Ağayev FIFA referisidir və qrup oyunları idarə edəcək. Əliyar ən, belə deyim, indiki halda keyfiyyətli bizim hakimlərimizdən bəlkə də birincisidir. FIFA-nın birbaşa tövsiyəsi var ki, bu tipli epizodlara oyun üstünlüyü verilməz. Dərhal oyun dayandırılıb, Ramos'a bu epizodda sarı vərəqə göstərilməlidir. Fikir verirsinizmi, bu epizodun davamını biz gətirək. Əliyar burada üstünlük prinsipindən istifadə eləmək istəyir və burada da qalmaqal ən azından baş verə bilər. Bu metodiki baxımdan Əliyarın FIFA referisidir. Kobud səhvidir və gələcək üçün bunu bildirir ki, belə hallara yol verilməməlidir. Keçid alırıq digər epizoda, digər epizodlarımız da var vaxt itirmədən. Elə həmin bu epizodda Ramos yenə diqqət mərkəzindədir və sizin dediyiniz sarı, daha doğrusu bizim qeyd etdiyimiz sarı vərəqə bu həmin baxımdan rol oynaya bilərdi ki, əgər həmin sarı vərəqə təqdim olunsaydı həmin epizodda, burada ikinci sarı vərəqə verilməklə Ramos meydandan qovulacaqdı. Burada həm də hakimin davranışları, məncə necə qiymətləndirirsiniz? Təkrarı gəlsin bunun, varsa təkrarı gəlsin və bir qədər əvvəl fikrimizin davamı olaraq yenə də epicentrdə Ramosdur və komanda ilə futbolçu, Xəzər Lənkəran futbolçusu ilə mübahisə edir və artıq fikir verin, baş hakim yox, kapitan Agil o tərəfdən Rahid Əmir Quliyev artıq hakim meydançada yoxdur, hakimin qarşısını alırlar, fikir verirsinizmi? Yəni bu epizodda, yəni bunun davamı gəlsin, bu epizodda fikir verin, Ramosun sarısı verilsəydi, Ramos bu hərəkət etməzdi. Yəni bir mənalı şəkildə bu Əliyarın çox kobud səhvidir, yəni FIFA referisinə yaraşmayan, özlə belə bir böyük oyun statusu almış oyunda belə bir halın təkrarlanması Əliyarın adına mən yaraşdırmadım bunu və eyni zamanda da Xəzər Lənkəran klubunun bu epizodlara iddiası da ola bilər ki, onun 42-ci dəqiqədən sonra hesab 0-0-dir, Ramos meydançıda olmasaydı, mən oyunda 2-0-u uzmazdım. Keçid alaq digər epizodumuza, digər epizodlarımızda nələr yaşanır. Üçüncü epizoddur. Və burada İlyas Səfərzadə səfirinəmsə, bəli, sarı vərəqə, burada yəni kobudluq, şifahi xəbərdarlıqdır. Necə düşünürsünüz, sarı vərəqəyi çəkirdim? Təbiidir ki, sarı vərəqədir burada. Niyə sarı vərəqədir? Fikir verin bu epizoda. Və Fəhmin Murad bəylə burada epizodu keçsəydi, nə baş verirdi? Təbiidir ki, təhlükə yaranır, kəsə də bilər epizodu və futbolçu da buradan çıxır önə və eyni zamanda da bu epizodun özü, bu hərəkətin özü bilərəkdən rəqibi saxlamaq avtomatik sarı vərəqədir. Üstə gəldə perspektiv hücumun qarşısının alınması deməkdir. Sənə bayaq mən elə belə demədim ki, sanki Əliyar Ağayev beyninə qoymuşdu 11-11-ə bitəcək bu oyunu. Baxın, bu epizod tarih mənim çox göz analiz elədi. Fəhmin orada keçir onu və bir ötürməklə təkbətək çıxardır o birisi futbolçu kimdir orada? Bax, onun nefçini futbolçu. Ortadan çıxır. Yəni, bu epizoddan bu epizoda Əliyar Ağayev Avropada sarı verməsə, onu bir də Avropaya buraxmazlar. Sonuncu oyunu olar Avropada. Digər epizoda keçid alaq. Fikirləriniz bəllidir. Nələr yaşanır? Xəzər Lənkəran hücumu zamanı Elnur Cəfərovdur, səhvənəmsə, iki rəqibi arasından sayılır. Amma burada Xəzər Lənkəranın xeyrinə cərimə zərbəsi təyin olunur. Haqlıydı mı bu? Burada bir məqam var. Hakim oyunu hiss eləməlidir. Fikir verirsinizmi?
fikir verirsin mi? Artık bak bu epizodda bir epizod Elnur'a karşı böyle deyim tezaviz var. Yani topa yok. Elnur'a karşı burada oyun var ve ikinci epizodda Elyar Ağayev derhal oyunu saxlamalıdır. Ve Lənkəranın lehinə cərməni verməlidir və belə deyim bu epizod oyun üstünlüyü vermək anlamına gəlməlidir. Burada cərmə zərbəsi təyin edir Əliyar Ağayev. Elir, amma bir qədər operativ tez verməliyik bunu. Digər epizoda keçid alaq, digər məqamlarda nələr yaşanır. Burada gol epizodudur. Yəni, gözəl epizoddur, bunun təkrarı var mı? Burada offside şübhələri var idi. Baxaq görək, ikinci təkrarında daha aydın görünəcək məncə. Daha aydın görünəcəksə orada epizodu bir saxlayaq, bir qədər bunu. Geri çəkə bilərik, problem yoxdur. Ki, zəhmət olmasa bir verək. Və bu qədər, yəni bundan artıq istəyirsiniz mi? Yox, bir qədər də geri çəkək zəhmət olmasa. Kainin topu ötürür, bax, bu epizodda. Gözəl bir məqamdır. Ümumiyyətlə, bu turda mən köməkçi hakimləri alqışlamaq istəyirəm Qarabağ oyununa gələcəyi və bu oyunda da fikir verirsiniz mi? Təbii ki, burada hər hansı top artıq ayaqdan bir az da çıxıb. Ayaqdan çıxıb artıq top və ötürmə verilib və Fəhmin də təkə-tək ekran qarşısında oturan azarkeş elə düşünə bilər ki, Fəhmin burada oyundan kənar vəziyyətdir. Amma burada mən köməkçi hakimi birbaşa təbrik etmək istəyirəm. Heç də asan məsələ deyil, qərar deyil idi bu və çox gözəl bir epizodu dəyərləndirdi və bunun da nəticəsi olaraq qol oldu və burada hər hansı bir oyundan kənar vəziyyətdən gedmir və həmin köməkçi hakimi də mən təbrik edirəm. Keçək digər epizoda, digər epizodda görək nələr yaşanır. Xəzər Lənkəranın hücumudur. Burada addım necə olmalıdır? Kobud oyun təqdim olunur. Qeyd edirəm ki, heç bir vərəqə göstərilmir. Sizcə verilməli idimi? Təbii də verilməli idi, amma bir qədər əvvəlki epizodları biz epizodlara nəzər yetirdik. Artıq Əliyarın bu oyunu bir qədər ipi buraxdığına görə bu epizodu da buraxdı. Artıq oyunun yola verirdi deyənə. Təbii ki, bu kobudluqdur bu və əsasən də burada Xəzər Lənkəranın futbolçusu yəni təhlükəli oynayır və sarı vərəqədə burada göstərilə bilər. İkinci, o digər epizodumuza ki, sonuncu artıq yekunlaşır. Burada kün zərbəsi zamanı ardından nələr yaşanır? Mən bu epizodu niyə seçdim? Burada davam işarəsi verir. Yenə də məncə bu epizoda görə istər baş hakimi, istərsə də çünki yanılda biləcək epizoddur. İstər baş hakimi, istərsə də mənə görə. Yanılda biləcək. Artıq əsasən də legioner futbolçular burada. Baş hakimin fərq eləməz Əliyar Ağayev demək, ya bir qeyri hakim demək, oyunda dərhal zəifliyini hiss edən kimi bu tipli epizodlardan istifadə edirlər və burada da birbaşa simulasiyadır və hakimi alladmağa yönələn bir hərəkətdir və Allah eləməsin, bu epizoda baş hakim allansaydı, epizodu saxlasaydı nə baş verə bilərdi, dərhal oyunu saxlanmalıdır və Ayldona sarı vərəqə göstərilməlidir və bir daha vurladığım kimi Ramosa verilmir, bu epizod verilmir və Xəzər Lənkəran da evdə oynayır. Yəni bu, mən 2 saniyə bildirim, UEFA Kubokun oyunu darı edirəm, məşhur Belçikalı oyunun inspektoru ilk yarıda gənc hakimlər idi Əliyar kimi, 3 sarı vərəqə göstərmişəm və soyunub geyinmə otağına gələn kimi inspektor bilirsiniz mənə nə dedi? Hər şeyi aladı, ikinci istə çıxan kimi qonaq komanda sarı vərəqə axtarıb tapırsan. O balansı qorumaq üçün mütləq axtarıb tapırsan. Burada da bu tipli epizodlara bir baş hakim kimi Əliyar reaksiya verməlidir. Yəni, açıq şəkildə bu, mən belə başa düşürəm, hakimə bir mədəni, hakimləri mədəni təqqirdir ki, belə halda öz-özünə United qazanmağı arzulayır. Qazanmaq istəyirdi və dərhal da yerində sarı vərəqəsini göstərməlidir ki, futbolçu da bilməlidir ki, meydansıda hakim var. Tarif bəy, bu oyundan bağlı epizodlarımız yekunlaşdı. Təşəkkür edirik sizə. Reklam fasiləsinə ayrılacaq. Reklam fasiləsindən sonra söhbətimiz, verilişimiz davam edəcək və digər oyunlarda da maraqlı mübahisə doğuracaq məqamlar var ki, onları şərh etməyə çalışacağıq.